Ben uşaq vaxtından elə oxuyub gezirdim beləsinə. Bu qanda olur da bu. Allah Seyyidəzim Şirvani rəhmət eləsin. Deyir ki, dildən məhalıdır ki, ola intiqal, eşq. Seyyid, bu bir ərəzdir ki, öz cövhərimdədir. Bu cövhərindədir insanın. İnsan heç bilmir ki, indi soruş məndən ki, baxsan birinci dəfə harada oldu, ben ne bilim, bilmirəm, yadımda deyil. Onu heç bilmək olmuyor. O təbiyyətən gəlir və insanın bütün ruhiyyəsini, mənəviyyatını əhatə edir, onun ruhuna hakim kəsilir və onun adi həyat hadisəsinə çevrilir, onun məişətinə çevrilir, onun həyat tərzinə çevrilir. Bax belə, mənim üçün də muğam həyat tərzimdir. Həyat Eyni zamanda da şeiriyyat, qəzəliyyat. Bunlar bir-birindən ayrılma qətiyyən olmaz. Ayrısaq, naqis qalar. Bu ondan naqis qalar, o da bundan. Fərz edin ki, mən maşınla şey edirəm hər gün də, kənddən şəhərə 14 ildir. Bu yandan mənim aeroport yoluyla yolum biraz yaxın olur. Amma mən yolumu salıram avtobanla, o zıx yolundan. Bəli. O uzaq olur. Amma biraz sakitlik yoldur. Ne için? Bir 10 kilometrede yolum uzaq olur. Hər gün bunu edirəm. Ne için? Çünkü götürürüm özümlə dəftər, bir kitab yolda şeir oxuyuram, qəzəl oxuyuram. Bak, belə bir şeye çevrildim mənim üçün. İndi bunu eşidənlər deyər, bu düz iş görmür. Maşının rulun dalında kitab, dəftər oxumaq olmadı. İmkan düşəndə hərdən bir baxıram. Yoxsa bir şey çıxıb yadımdan, çəkirəm maşını saxlayıram. Tez dəftəri açıram ki, görün bu neydi mənim yadımdan çıxdı. Çünki yaşa dolmuşuq. İndi daha biraz yaddaşımız əvvəlki dövrdə. Görsən pozulur, gələk təkrar eləyəsən. Hacı baba rəhmətli, səhər durardı, akşam toya gedəcəyiz. Gündüz bütün qəzəlləri təkrar eləyərdi. Yəni, yaxşıdır, Allah bərəkət versin. Gedərdi. Bizim de indi o vaxt.